elə bizim özümüzün, Azərbaycanın gözəl bir nurlu sənətçisi, sənətkarı var idi ki, bu günləri də onun doğum günüdür. Əlbəttə, Allah dünyasını dəyişib, Allah ona qəni-qəni rəhmət eləsin. Azərbaycan Respublikasının xalq artisti, şöhrət ordenli, gözəl bir mahnıların bəstəkarı Şəfiqə xanım Axundovanın ad günüdür bugün. Və əlbəttə, biz də kalifey sənətkarımızı mütləq olaraq yad etmək istədik və bizim sevamız o ki, var ürək dolu danışmaq istədi. Nə danışdı, sizin üçün də nəql etmək istəyirik. Bugün Qoca Şərqin nəğməli qızı, Şərqin ilk opera yazan qadın bəstəkarı Şəfiqə Axundovanın doğum günüdür. Bəstəkarlıq dərsini dahi Üzeyir Hacıbəylidən alan Şəfiqə Axundovanın əsərləri nadir sənət nümunələridir. Ömrünü musiqi kimi zərif, incə bir sənətə həsr edən bəstəkar daim gənclik eşqi ilə yazıb yaradıb. Onun üçün həyat bir nəğmə idi. Gözəl mahnıların müəllifi olan Şəfiqə Axundovanın Azərbaycan şairlərinin şeirlərinə bəstələdiyi könül oxşayan lirik mahnıları və romansları xalq arasında çox populyardı. Onun mahnıları məzmun etibarilə müxtəlif mövzuları əhatə edib. Bəstəkarın gözəl nəğmələri Şövkət Ələkbərova, Rübabə Muradova, Zeynəb Xanlarova, Arif Babayev, İslam Rızayev kimi məşhur sənətkarların ifasında səslənib. Və bu gün də müğənnilərin repertuarının əsasını təşkil edir. Şəfiqə Axundova musiqinin müxtəlif janrlarında işlədiyinə görə onun yaradıcılığında instrumental əsərlər də yer alıb. Karifey bəstəkarımız dram teatrları üçün Aydın, Nə üçün yaşayırsan və bir çox digər tamaşalara musiqi yazıb. Bəstəkarın yaradıcılığında uşaqlar üçün yazılmış əsərlərdə xüsusi yer tutur. Şərəfli ömür yaşayan Şəfiqə Axundovanın miras qoyduğu zəngin irsdən hələ uzun illər neçə-neçə bəstəkarlar və ifaçılar bəhrələnəcək, musiqilərindən milyonlarla dinləyici zövq alacaq.